Bakı şəhəri, Suraxanı rayonu, Binəqəsəbəsi, Sütçülük sovkuzunda yerləşən masa və oturacaqların hazırlanması səfində yanğın olub. Reportun məlumatına görə, baş vermiş yanğın nəticəsində hazırda şəxsiyyətləri məlum olmayan 2 nəfər səhfin içərisində yanıb ölüb. Fövqəladə hallar Nazirliyinin əməkdaşları tərəfindən yanğın nəzarəti götürülərək söndürülüb. 370 kvadratmetr sahəsi olan səhfin 44 kvadratmetri yanıb, geri qalan hissəsi isə yanğından mühafizə edilib. Xəbərin əməliyyat istintaq İdarəsinin əməkdaşları tərəfindən hazırda hadisə yerinə baxış keçirilməklə araşdırma aparılır.